Hörmətli izləyicilərimiz, Masazır qəsəbəsi Abşeron Gənclər şəhərciyinin arxasında Masazırın girişinə yaxın, ümumiyyətlə yeri rahat yerdə yerləşir. Belə bir 2 mərtəbə həyət evimiz satışa çıxmışdı. Evimizin xarici görünüşüdür. Kürsülüdür. Həyətinə maşın girir. Kommunallar qaydasındadır. Zirzəmisi var. Qorudu zirzəmisi. İndi isə evin daxili ilə sizləri tanış edim. Evimiz qəşəng zövqlə təmir edilib. Bura giriş qapısıdır. Pləkanın altında artıq əşyaları yığmaq üçün belə bir yer var. Sanitar qovşaq bir yerdədir. Evimizin mətbəx hissəsidir. Evimiz sot yarıma yaxındır sahəsi, torpaq sahəsi. Mətbəx hissəsi idi. Bura evin zalıdır. Pəncərələr şəbəkədir. Hər mərtəbədə. Birinci mərtəbədə bir zal, bir mətbəx və sanitar qovşaqdır. İndi isə sizləri ikinci mərtəbə ilə tanış edim. İkinci mərtəbədə 3 yataq otağıdır, bir sanitar qovşaqdır və eyvan. Yataq otaqlarından biridir. Evimiz qubcalı evdir. Bu böyük yataq otağıdır. Evimizin qiyməti 125 min manat təşkil edir. Telefonda qiymət danışılmır. Evə baxandan sonra yerində qiymət danışmaq mümkündür. Ətraflı məlumat üçün səhifədə əlaqə nömrəmiz var. Buyurub əlaqə saxlaya bilərsiniz. Növbəti elanlardan vaxtında xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.